Hörmətli Qurtuluş Əmlak izləyicilərimiz, Qurtuluş 93 yaşayış kompleksində sizə yeni, səliqəli, tam əşyalı, hər kəsin axtardığı, yəni adam var ki, deyir, gəlir müştəri deyir ki, mənə tam dolu ev istəyirəm kiriyə verməyə, tam dolu evimi dolu satmışam, dolu ev istəyirəm alıb yaşamağa. Yəni istədiyiniz tam mənzildir. Həqiqətən də o dolu mənzildir. Mənzilin içində gördüyünüz bütün elektrik avadanlıqları daxil, bütün əşyalar qalacaqdır. Kondisionerdir, paltar yuyandır, xaladelnikdir, televizordur. Bütün gördüyünüz əşyalar qalacaq. Mənzilimiz əsası odur ki, 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 44 kvadrat metrdir sahəsi. Bura mənzilimizin qonaq otağıdır, genişli qonaq otağı həqiqətən də. Mənzilimiz bir otaqdan iki otağa bölünmədir. Belə bir mətbəxi var. Paltar yuyan maşın, hər bir şey gördüyünüz xaladelnik, soyuducuya qədər hamısı qalacaq mənzilimizin içində. Mənzil 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Mənzilimizin sahəsi 44 kvadrat metrdir. Belə bir sanuzeli var. Hamam otağı var geniş. Mənzilimizin sənədləri tam qaydasındadır. Bura giriş hol hissəsidir. Mənzilimizin qapısı sef qapı ilə əvəz olunubdur, dəyişdirilibdir. Belə bir geniş yataq otağı var. Yataq otağı tam təchizat, tam mebel daxil satılır. Mənzilimiz kompleksin tam mərkəzində yerləşir. İlkin qiyməti 73.500 manatdır. Real alıcıya da endirim olacaq. Nəzərinizə çatdırım ki, kompleksimizdə məktəb, bağça, binalarımızda 24 saat mərkəzi istilik sistemi fəaliyyət göstərir. Qaz xəttləri çəkilib, gəlib hər kəsdə məlumatı olanların məlumatı var, gəlib baxa bilərlər də yenə. Qaz xəttlərimiz çəkilib, qaz da bu son vaxtlarda veriləcək.